Yani bu pandemiya bilirsiniz ki bir çox sevilen insanları aldı bizden. Həqiqətən de yani koronavirus bir çox sevdiğimiz insanları bizden aldı. Bu dəfə istəyirik ki, yəni hər dəfə biz məşhurlardan danışırıq. Rauf İsmayılovdan danışacağıq bu dəfə. Bilirsiniz ki, rəssamlığın, yəni keçə üzərində rəssamlığın, yəni son nümayəndəsiydi həqiqətən də. Onu itirdiyimizə görə də çox, yəni üzüldü, koronavirusun qurbanı oldu və bugün 64 yaşını qeyd edəcəkdi yaşasaydı. Sənət yoldaşı onunla bağlı xatirələrini bölüşür. Gəlin baxaq. Ürəyindən keçənləri keçə üzərinə köçürən ilk rəssam idi o bu ölkədə. İllər, bəlkə əsrlər keçəcək. Amma onun keçə üzərindəki bədii nümunələri həmişə qalacaq. Və hər kəs onu bu sənətin yaradıcısı kimi xatırlayacaq. Əgər vaxtsız gələn pandemiya onu incəsənətdən, sevənlərindən ayırmasaydı, bugün 64 yaş olacaqdı Rauf Əbdülhüseynoğlunun. Həmişə nəsə axtarırdı. Papkası qoltuğunda, parklarda, orada cizgilər, orada, burada işləyərdi. Lakin o elə bir sənətin, elə bir növünü tapdı ki, o Raufun adı ilə bağlıdır. Artıq ikinci bir ad ortaya çıxsa da, o bu işin banisi sayılır. Keçə sənətini tək başına öyrənən rəssam 1979-cu ildə bu sənətdə ilk əlişini yaradıb. Ötən müddətdə keçədən 150-yə dək əlişərsəyi gətirib. Ölkəmizdə, eləcə də Amerika Birləşmiş Ştatlarında, Moldovada, Finlandiyada sərgilər keçirilib. Ümumiyyətlə, çox təvəzzökar insan olmuşdu. Onu da qeyd etməliyəm. O, təbii ki, bilirdi ki, o bu sahədə yeganə peşəkar bir rəssamdı. Amma ona baxmayaraq, o çox səmimi, çox qəlbi açıq bir insan olmuşdu. Ən yaxın dostlarından və sənət yoldaşlarından olan bərpaçı rəssam Natiq Səfərov deyir ki, Rauf öz dahili yolunu özü cızdı. Vaxtı gördü ki, belə bir yağlı boya ilə işləsə dahilər var, qrafik işləsə dahilər var. Yəni, elə bir sahəni seçdi. Özünə mal, tapdı, fikirləşdi, tapdı və onu inkişaf elətdirdi. Bir yerdə dayanıb sayma, yəni evolyusiya elədi, inqilab elədi və biz ona hətta belə desək, xalq dilinə keçəçi rəssam deyə bilərik. Keçədən hazırlanan yüzlərlə əsərin müəllifi olan Rauf İsmayılov ana məhəbbəti, hünər meydanı, fəryad, gəl rəqs edək, gecə görüntüləri, qurtulur, məhəbbət sorağında, tənha ağac və s. əsərlərin müəllifidir. 2002-ci ildə Humay Milli mükafatına, 2005-ci ildə Azərbaycan Rəssamlar İttifaqının təsis etdiyi Sultan Məhəmməd adına xüsusi mükafata, 2005-2006-cı illərdə İran İslam Respublikasının, 2006-cı ildə Alman səfirliklərinin xüsusi diplomlarına layiq görülüb. Xalça Muzeyi illərlə Rauf müəllimlə çox sıx əlaqədə olmuşdu. İllər ərzində onun fərdi sərgiləri də Xalça Muzeyində dəfələrlə keçirilmişdir. Yəni onun yaradıcı həyatının bütün mərhələləri demək olar ki, bizim muzeyimizlə bağlı idi. Ona yaxın əsərləri var bizim muzeyimizdə. 2018-ci ildə Xalça Muzeyində keçəçilik sənəti haqqında keçirilən simpoziumda da Rauf İsmayılov fərqlənməyi bacarır. Xüsusi olaraq o fikirləşdi ki, bu simpozium üçün hazırlasın. Həmin bu əsərdir, qaynana əsəridir. Onun ilk təqdimatı bizim sərgimizin açılışında da oldu. Mən sizə deyim ki, Yaponiyadan başlayan Amerikaya qədər bizdə belə bir burada insanlar toplanılıb və Rauf müəllimin işləri bu sərgidə ən gözəl işlər olmuşdu və bunu hamı dedi. Material və texnoloji cəhətdən həddindən artıq çətin bir prosesdir. O keçəni döymək, o keçəni isladmaq həftələrlə, günlərlə onu çox qəliz bir prosesdir ki, onu Rauf onun ötəsindən gəldi. Hətta mən sizə inandırıram ki, o keçə ilə adi bir insan bir aydan sonra çox güclü bir xəstəlik tapa bilər, allergiya tapa bilər. Ancaq Rauf o işi o qədər sevirdi ki, hətta o allergiya ondan qaçırdı. Keçəçilik sənətinin ölkəmizdə yaşadılması və bədii səviyyədə təqdim edilməsində xüsusi xidmətləri olan tanınmış rəssam Rauf Əbdülhüseynoğlu aprelin 14-də 63 yaşında vəfat edib. Rəssamın əsərləri ABŞ, İsveç, Türkiyə, İran, Niderland, Britaniyada muzeylərdə və şəxsi kolleksiyalarda saxlanılır. Bir neçə əsəri Mədəniyyət Nazirliyi tərəfindən alınaraq muzey sərvəti kimi qorunur.